Hoş gördük, müəllimlər və müdavimlər. Amonimlərdə əsasən nəylərə diqqət etməlisiniz? Sizi nəzərinizə çatdıracağam. Baxın, amonimlərdə məsəlinc götürək qovaq sözünü. Qovaq. Qovaq deyən kimi o dəqiqə yadınıza fel düşür, bir də ağac düşür. Deyirsiniz ki, amonimdir. Fel kimi, bir də ağac kimi. Baxın, qovaq piri var, işlədirik biz. Qovaq ağac mənasında düzdür. Başlanğıc da gəlir bura. Biri var, işlədirik qovaq. Heyvanın tükü ilə dər arasında bir nəsə maddə kimi bir şey var, ona da qovaq deyirlər. Bunun da başlanğıc forması bura gəldi, çıxdı. Biri də var, deyiriki, ki, fel kimi qovaq. Bunu da İki şəkildə düşünə bilərik. Arzu şəklində də düşünə bilərik, əmr şəklində də düşünə bilərik. Baxın, bu formada da düşünə bilərik, əmr kimi də düşünə bilərik. Baxın, bunun başlanğıc forması budur. Bunların başlanğıc forması budur. Biz bununla bu fel qovağı necə amonim götürə bilərik? Amonimlərdə biz başlanğıc formaya diqqət etməliyik. Aydın oldu? Bu qovdur. Baxın, bu qrammatik sayılmır. Qrammatikı biz saymırıq. Bu qovdur. Həmin sizin o fel kimi düşündüyünüz qovaq. Bu qovdur. Qov burdakı qrammatiklər sayılmır. Amma bu sözlər görürsünüz, hər ikisinin başlanğıc hərfsiz olması qovaqdır. Biz bunları omonim götürəcəyik. Aydın oldu? Baxın, məsəl üçün qazan sözü Qazanmaq mənasında bir də var ki, deyirik ki, qazan. Məişət əşyası. Baxın. Qazan məişət əşyası. Bir də var qazanmaq feili var dilimizdə. Bunları götürürük biz omonim. Aydın oldu? Buların başlanğıc sormasında bu formada gəlir, çıxır. Baxın, amma biri var ki, deyirik ki, yeri qazan yeri qazan maşın gəldi məsələn bu formada yeri qazan mənasında verəndə bizə burada sözün kökü qazdır. Burdakı an felin sifətin şəkilçisidir. Başlanğıc forma burada qazdır. Görürsünüz? Burdakı an qrammatik şəkilçisidir. Baxın, omonimlərdə biz başlanğıc formaya fikir verməli. Qazla qazan, başlanğıc forma eynidir. Xeyr, deməli bu yeri qazanla, yeri qazanla. Qazanmaq feili məhşəd əşyası qazan amonim deyil. Amorfumlardır bunlar. Qrammatiklə eyniləşmə bu bunlarla bu söz bunlarla amorfumlardır. Aydın oldu? Nəyə görə? Çünki burdakı an şəkilçisi feilin sifətin şəkilçisidir. Biz bunu götürə bilmirik. Bu qrammatiklə eyniləşib. Bunun başlanğıc sorması qazdır. Bunların başlanğıc sorması qazandır. Aydın oldu? Amonimlərdə başlanğıc formalarına diqqət etməliyik biz. Məsələn, tutaq ki, dalamaq felini bizə təqdim edirlər dalamaq. Dalamaq. Baxın. Dalamaq felini bizə verirlər. Biri də var ki, deyir ki, maşın e, tutaq ki, dala e, sürdü. Aydın oldu? Maşın dala vuruldu və yaxud bu formada deyək. Baxın, burada sözün kökü daldır. Uşaq dala qaçdı, belə deyək, yaxşı. Buradakı A əyön bildirir, istiqamət bildirir. Yönlü halın şəkilçisidir. Burada ancaq dalamaqdır. Baxın dalamaq. Başlanğıc formada bura kimi gəlir, çıxır. İkinci sözün başlanğıc olması. Baxın, görürsünüz, bu formadadır. Burdakı biz A-nı saymırıq. Bu qrammatikdir qrammatiklə eyniləşmə gedir burada. Qrammatiklə eyniləşməni biz omonim saymırıq. Bunlar omonim değillər. Aydın oldu? Bunlar amorfumlardır. Burada siz diqqət etməlisiniz. Aydın oldu? Məsələn, baxın belə bir e, deyir ki, dağı da dağlayır, dağın öz dağı. Dağı biz omonim götürürük. Dağı omonimdir. Biz bunu omonim kimi götürə bilərik dağı da, dağ biri var təbiət kimi bir də vacib dağı da dağılayır dağın öz dağı yəni dağın öz acısı mənasında götürə bilərik aydın oldu daşı sözündə nümunə gətirə bilərik bura daşı məsəlincə tutaq ki deyirik ki daşı götür daşı götür və yaxud hasarın daşı burdakı ı hər iki mənada mənsubiyyət də ola bilər, təhsillik də ola bilər. Aydın oldu. Biri də varşı deyirici daşımaq. Baxın. Daşımaq. Daşımaq. Burdakı artıq baxın başlanğıc forması budur. Kök də budur. Aydın oldu. Aha, bunun başlanğıc forması daşdır. Daşla, daşı görürsüz fərqli başlanğıc formadır. Biz bunu omonim götürə bilərik? Götürə bilmirik. Çünki burdakı ı qrammatikdir. Qrammatik sayılmır. Qrammatikin heç bir funksiyası yoxdur, sadəcə əlaqə yarada bilər. Aydın oldu? Daşla, daşı omonim ola bilər. Axı omonimlərdə düzdür, bir qüsur var. Deyir, deyilişi və yazılışı eynidir. Deyilişi və yazılışı başlanğıc cvrmalarına da fikir verməlisiniz siz. Aydın oldu? Bu tipli testlərdən diqqətli olmaq lazımdır. Məsələn, müdavimlərin e, çaşdıqları sözlər var. Amonium kimi yoluxmaq amoniumdur. Bunu çox vaxt e, deyəndə yoluxmaq, biri var xəstəyə baş çəkmə, biri var xəstəliyə yoluxmaq. Biz bunu amonium götürürük. Amoniumlarda bir nöqtə də var, ona diqqət etmək lazımdır. Vuruğu vuruğu hər iki mənada eyni yerdə olur. Məsələn, adi şəkildə bir ləpə sözünü götürsək, ləfə sözünə götürsək, düzdür. Vurğu hər iki mənada, hər iki mənasında eyni hecan üzərində olur. Ona görə biz vurğusu dəyişməklə, mənası dəyişən sözləri omonim götürmürük. Aydin oldu? Tutaq ki, döyüş sözünü götürsək, döyüş sözünü. Bir neçə il bundan öncə bu söz qəbil olunmurdu. Deyirdilər ki, omonim e, deyil. Döyüş sözü Bir neçə il bundan öncə qəbul olunmurdu. Deyirdilər ki, bu söz omonim deyil, amma e, biz irəli sürdük ki, bu sözdə vurğu hər iki mənasında eyni heca üzərindədir. Baxın, biri var deyirü ki, e, döyüş başladı, aydın oldu. Bir də var deyirü ki, get döyüş, aydın oldu. Yəni hər iki mənada isim kimi, fel kimi eyni hecanın üzərindədir vurğu. Ona görə bunu omonim kimi artıq qəbul etdilər. Omonimlərdə vurğu eyni, hər iki mənada eyni hecanın üzərində olur. Buna da siz diqqət etməlisiniz. Diqqətiniz üçün təşəkkürlər.